Mən deməli qızlar, rəylərinizi bir səsləndirəcəm. Deyirsiniz ki, baxmırıq rəylərə də. Bəzi mahnıların, məsəl üçün Şəbnəm Qəhrəmanovanın xəyanət mahnısı klipi var YouTube-da. Xeyləmdə izləmə sayı var, çox da bəyənilir, çox da rəylər var. Bir neçə maraqlı rəylər götürmüşük. Deyirik, oxumursunuz. Biz sizə səsləndirək görək. Baxın, görün orada nələr yazırlar deyə. Bax, söhbət bu klipdən gedir. Ay Şəbnəm, sən heç sənə xəyanət edənə mahnı oxuyacaq insana bənzəmirsən. Sənə xəyanət etsələr, adamı sürüm-sürüm süründürərsən. Sonra Nigar Həsənova yazıb ki, dar günün müğənnisidir Şəbnəm. Şəb mahnısını belə məni ağladır. Doğrudan, hə, mənim elə çox vaxt, çox insanlar deyir ki, ağlamalı oxuyursan. Biri yazıb ki, Elçin Məmmədov, bu Şəbnəm qəribə adamdır. Görməyəndə yadıma düşmür, amma görəndə də elə sevinirəm ki. Sonra xəyanət mahnısını elə oxuyurdu ki, elə bir şəm mahnıdır. Oynaya-oynaya. Şov biznesdəki Şəbnəmlərin niyə hamısı bir-birinə oxşuyur deyə bir rəy. Amma əslində heç oxşamırıq Şəbnəm. Oxşamırsınız. Yaxşı baxın. Şəfa yazıb ki, elə bir illərdir oynamamısan, ay Şəbnəm, nə qədər oynadın klipdə? Doğrudan çoxdan da oynamırdım o klipdə, elə oynadım burada, sağ olsun xəyal. Xəyal oynadın. Deməli, indi Zeynəbdən. Zeynəb, oğlu mahnısının rəylərini oxumamışdın klipinin? İndi mən səsləndirim, bax. Bax, bu klipdən gedir söhbət. Mirə Hayev yazıb ki, 3 qızım var, oğlum yoxdur. Amma elə qəşən oxuyursan ki, gündə 50 dəfə bu mahnıya qulaq asıram. Gördün, indi bundan sonra oğlu olacaq inşallah. Qulaq asa-asa. Aygün Yusufova yazır ki, qəşək mahnıdır, kaş biraz da klipdəki oğlan uşağı özünə oxuşayardı. Niyə ki? Bəlkə mənim yoldaşım sarıdır. Yoldaşım oxşayıb bəlkə. Zeynəb, biləsən, qonşular evə şikayətə gəlib ki, musiqinin səsini al. Mamam da məni də anlayır ki, sənin hələ 14 yaşın var. Oğlum mahnısı nədir qulaq asırsan? Heç biri sənə olan sevgimi başa düşmür. Yaşın azdır. Bir 18-i keçəndən sonra qulaq asarsan. Zibeydə yazır. Zeynəb, qızım, nə gözəl oxuyursan. İnşallah sənin də öz oğlun olsun. Mənim oğlumun da 32 yaşı var. Evi, maşını, işi var. Tərbiyəli, yaraşıqlı oğlandı. Səndən də çox xoşu gəlir. Allah eləsin, bir-birinizə bəlkə də qismətsiz. Elçi düşdü buradan artıq. Mən bunu niyə oxumamışam? Bəs mən bu... Ay Allah, şəhərlərini oxumam. Öznur yazır ki, elə bilirəm bu Zeynəb nəyi var, yemək yiyir, heç vaxt kökəlmir. Qıza nə vaxt baxırsan, incədir. Şərtdir, amma yeyirsən onu. Yeməklə aran necədir? Yeyirsən, kökəlmirsən, yemirsən. Az yerim. Gündə 3 dəfə yeyirəm, amma az yeyirəm. Allah, mən Zeynəbə qoşulandan kökəlirəm. Hə, 3 dəfə yeyirəm gündə. Allah, çox yeyirəm. Mən gündə 1 dəfə yeyirdim, indi 3 dəfə yeyirəm. Çünki sabah məsəl üçün, bax, dururam normal, yuxudan duran kimi səhər yeməyimizi yeməliyik. Amma məsəl üçün, Şəbnəm yemir. Mən yemirəm. Gündə 1 dəfə yemək yeyirəm. Şəbnəmə qoşuldumsa ac qalaram. Bu mənə qoşuldusa kökəlir. Biz də ailəm deyək. Türkiyəndə necədir vəziyyət? Mən yemək yiyən adam deyiləm. Gündə 1 dəfə yadıma düşər, yəyərəm, yemərəm belə bir şey. O da yaşamaq üçün. Türkan. O da yaşamaq üçün. Ay Ceyran mahnısının rəylərinə bir səsləndirək. Oxumuşdur. Ceyrana bax. Türkan bacı, bunu indirmək istəyirəm YouTube-dan, amma indirə bilmirəm. Bağlamısan, nə olar, aç da. Hayranınam səni. Mən YouTube şirkəti deyiləm. Amma ki, belə yükləmək olur əslində. Xeyirli olsun, mənim qızımın 3 yaşı var. Qalxan kimi deyir, Ceyrana bax, qoş, mən də oynayım. Ən çox sevindirici hal nədir? Balaca uşaqların daha çox mənə sevmələridir. Hə, bu mənim üçün çox sevindiricidir. Elşən illərində də oluram, çox vaxt ətrafımda daha çox uşaqlar olur. Hə, onda keyfim, əhvalım çox yaxşı olur. Zəminə yazıb ki, həmişə qəşəng paltarlar geyinən Türkan bu səfər bir geyimlə klipi yola verib. Əslində o klip deyil, belə deyim, rolik kimi bir şey idi ki, sadəcə, çünki o mahnı artıq var idi, ona görə istəmədik ki, ona büdcəyə nəsə xərclənsin. Ona görə elə roliklə belə yola vermədi, sadəcə roliklə təqdim eləniyə. Əl-İslam deyir ki, Türkan, ürəyim, özün boyda rəqqas qızlar tapa bilmirdin, hamısı niyə belə uzun-uzundur? İş arasındadır ki, özüm çox balaca olduğuma görə istədim, biraz məndən boyca daha uca olsunlar, amma qəşən qızlar idi. Turqut deyir ki, arxadakı qaqaşlar nə qədər pul alıblar görəsən? Yazıq uşaqlar, qəpik quruş. Adil deyir ki, elə bildim ki, haradansa Pərviz çıxacaq.
klipdə? Yox da, elə də yox da. Dedəcə, mənsiz? Elə də yox, sadəcə olaraq. Hə, yəni, o duyetlik mahnı deyildi. Olsaydı, əslində Pərvizdən fikirləşirik. Mən Pərvizdə elə o gündə söhbət eləyəndə demişəm ki, biz yeni duyetimizi mütləq kliplə təqdim eləyək. Amma büdcəsi biraz artıq olsun o klipində. Görək də, mən hazıram, görək Pərvizi tapa bilsək. Biz də tapa bilsək, dəvət edərik yetkimizə.